Bakıxanov Rezidence'də sizin üçün bir mənzil təqdim edəcəm, dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. 14 mərtəbəli binanın 11-ci mərtəbəsi. Qanuni 3 otaq, super təmir, 127 kvadrat. Kim qanuni 3 otaqlı mənzil axtarırsa, videonu axıra kim izləsin? Hangi sistem eyvanda quraşdırılıb, qaz sayğacılığı, mərkəzi yola baxan eyvan sistemimiz var. Mənzilin dostlar, daxili ilə sizi tanış edəcəm. İlk öncə eyvanı göstərdim. Mərkəzi yola olan baxışını da göstərdim. Bura mənzilin zalıdır, studiya mətbəxdir, amma qanuni 3 otaq. Ev sahibi öz zövqünə görə bu cür düzəldi. Mənzil qanuni 3 otaqdır, 127 kvadrat. Belə geniş bir zalımız var, pərdələr asılıb, mətbəx mebeli yığılıb, döşəmə bahalı laminat, kombi sistemidir, radiatorlar hamısı qoyulub, dəyərli izləyicilər. Kabellərdə dostlar, ən bahalı kabellərdən istifadə olunur. Kondisionerimiz də var zalda. Qapılar da bahalı qapılardan istifadə olunur. Ümumiyyətcə mənzilin təmirində ən keyfiyyətli, ən bahalı materiallardan istifadə olunaraq tikinti materiallarından mənzilimiz təmir olunur. İndi mənzilin hol hissəsi ilə tanış edəcəm dostlar. Bura mənzilin geniş bir hol hissəmiz var. Qapıdan giriş hissəsini göstərək. Qapıdan giriş hissəmiz. Sağda belə bir şkafımız yığılıb. Burada belə bir sanuzel sanitar qovşağımız, bütün aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Şəxsi təmirdir dostlar. Adam öz üçün təmir eləyib, Allah xeyir versin. Geniş bir hol hissəmiz, daxili hündürlüyü 3 metrədən artıqdır dostlar. Burada da radiatoru qoşulub. İndi mənzilin yataq otağını göstərəcəm. Mənzilin zalı hardasa 30-35 kvadrat metr ölçülərə sahib belə bir geniş yataq otağımız var. Burada da görürsünüz dostlar, hardasa 20 kvadrata yaxın ölçülərə sahib yataq otağımız var. Yataq otağının daxilində sanuzelimiz də var, onu da göstərəcəm. Yəni burada da kondisioner, karisin bahalı pəncərə, radiatorlar qoşulub. Belə deyim də dostlar, pərdələr yaşıl, aboylar yaşıl gördüyünüz kimi. Zövqlə təmir işləri görünür. Yataq otağının daxilində də dediyim kimi sanuzelimiz var, aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. İstifadə olunmayıb. Dostlar, qanuni 3 otaqdır, mənzilimiz tam təmirdir. Müəyyən əşyalar da var, içində kondisionerdir, hər otaqda kondisioneri var. Burada belə bir yataq otağımız var. Burada da spalni kravatıdır, dolabıdır. Yəni, İspanyaya aid olan əşyalar yığılıb hazır vəziyyətdən. 72 nömrəli məktəbə tərəf baxan pəncərəmiz var. Vitraj pəncərədir, gördüyünüz kimi yerdəndir. Vitraj pəncərə. Mənzilin yerləşmə yerinə söz ola bilməz. Bakıxanov qəsəbəsində, yəni bu ərazidə yaşayanlar bilir, Bakıxanov qəsəbəsinin ən gözəl ərazilərindən biridir. Bina mərkəzi yolun üstündə inşa olunub, Bakıxanov Rezidence'in binasıdır. Sənədlər tam qaydasındadır. Kumun sənədi Qubçadır, texpasportu da var. Mənzilimiz ipotekaya da yarayır. Kimin ipotekası ayrılıbsa, hazırdırsa, müraciət edə bilər. Yəni sənədlər tam qaydasındadır, heç bir problem yox. Bina mərkəzi yolun üstündədir. Neftçilər metro stansiyasına binanın qarşısından marşrut xətti işləyir. Cəmi 6-7 dəqiqəlik məsafədir. Dostlar, 14 mərtəbəli binanın 11-ci mərtəbəsi, kvadrat böyük, qanuni 3 otaq, qiymət 340 min manatla satışa çıxıb, real alıcı olarsa ev sahibi ilə qiymətdə razılaşmaq mümkündür. Dəyərli izləyicilərimiz, videolarımızı izləməyi, kanalımıza abunə olmağı da unutmayın. Sağ olun, var olun. Binanın 2 ədəd müasir lift sistemi yeraltı qarajda var.